Mən bilmi, mənim biləncə müəllimim dinləmə müəlliməm. Bu gün sizə növbəti test toplusundakı yosunlar, namurlar, quş çimləri, tabaq toxumluqlar bölməsindəki testlərlə tanış olacağıq. Birinci yosunlara baxaq. İlki sonumuzda bir Klamidamonada, Ulotrixin zoosporundan aşağıdakı göstərilən əlamətlərinin hansına görə fərqlənir? Yenin orqanizməmlə gətirə bilməməsinə görə? Xeyr, bunu görə fərqlənmir. Qamçıların olmasına görə hər ikisində, yəni həm Klamidamonadada, həm də Ulotrixin zoosporunda qamçı var. Qlafin olmaması ilə görə görəm, müdaxəlinə hər aiddir. Hərəkətsiz olmasına görə hər kəsə qamçı varsa, hərisi hərəkətlidir. Hər Qamçılar sayına görə fərqlənəcək. Khomedomnadada bir dəlikçi 2 qamçı var. Amma ulotaksisous bu mündəisə 4 qamçı var. Khomedomnadan cinsə çoxulması zamanı ana hüceyrədən göstərilənlərdən hansı qalır? Ümumiyyətlə cins çoxulması ana hüceyrədən təkcə qabıq qalır. D variantı düzdür. Məsələn burada şey C variantı var ki, qamçılı qabıq. Bunu düzgün aneyim götürə bilməz. Çünki bilirsiniz ki, çoxalmaya başlanıl üçün ilk öncə qamçılarını etirir, sonra çoxalmaya başlayır. Yəni onunca burada qamçı anlayışı ola bilməz. Hansı sap şəklində yoxsundur? Belə sifirə gələn sap şəklində ösünlərə aiddir. Ola dirxinin çoxalması zamanı hansı hüceyrələrin birləşməsi ilə zigot əmələ gəlir? Zigot nədən əmələ gəlirdi? İki qamçılı gametlərdən, yəni ki, qamçı hüceyrələrinin birləşməsi ilə zigot əmələ gəlirdi aşağıya yapışmış sap şəklində olsun. Aşağıya yapışın. Yəni substrata yapışan hər hansı bir ultriksdir. Deyirdik ki, onun aşağıdakı ağ rəngli hüceyrəsi var idi ki, o yapışmağa xidmət edirdi. Altıda qırmızı yosunların qırmızı rəngi nə ilə əlaqədardır? A variantında deyir ki, görünən işığın suyun dərin qatlarına keçən şüallar ilə L düzgün variantdır. Buna görə onların rəngi qırmızı olurdu. Chlorella xlamdadan nə ilə fərqlənir? Hüceyrə divarı, işığa həssas pigmentin olmaması ilə. Eh bu düzgün variantdır. Məsələn B-də deyək ki, hüceyrə divarı var və nüvənin olması ilə, amma xeyr, bu da səftdir, hüceyrə divarı onun tərkində olur. Cins toqlama qaçanlarda da görəcəyik, səf olacaq. Burada xloromor var idi, çiy, həm xlorellə dolur, həm də xlamidamlarda da olur. Mediosomlarda deyildi, xlorofil, xloromor yerləşir. Burada diqlov açıq olan vakullar olması ilə hər tərəfində olur. 14 hüceyrədən ibarət onspirojeralanın neçə yaşlı hüceyrəsi var? Spirojeralada bütün hüceyrələr yaşlı hüceyrədir. Ona görə elə 14 hüceyrənin 14-ü də yaşlı hüceyrə olmalıdır. 9-cu sualımız. 11 hüceyrədən ibarət olan ulotriksin maksimum neçə hüceyrəsi əlverişli şəraitdə bölünə bilər? Deyildi ki, ulotriksdə ən aşağıda olan, yəni yapışma xidməti edən hüceyrə bölünə bilmirdi. Bölünmək üçün xüsusiyyəti yox idi. Həmçinin yaxşı rəhtdə də olunmurduq, onxırmotvor da müvəssəl olmurdu. 10cu 11 hücredən bört ulotrixin, deməli, hansılar maksimum nə qədər bölünə biləcək? biri bölünməyəcəksə, demə on dənəsi bölünəcək. E variantı düzdür. 12 hücredən bört ulotrixin cəmi neçə xromato var? A, yenə birini çıxmalıyam, çünki ən əhdə olanda, ən əhdə 12-də xromot var olur. Onca 11-də xromot var olacaq. Ulotrixin 4 gametində neçə gamçı var? Aha, baxın. Doğu Türk'sin bir gam metinden neçə nice qamçı olurdu? 2 gamçı olurdu. 4 gam metinden neçə nice qamçı olacaq? X gamçı olacaq. Bunda X tapaq neçə nice bərabərdir? 8'e bərabər olar. Bu da olacaq A variantı 11'də. Son 12'də. O Türk'sin 5 zoğ sporunda neçə nice gamçı var? Biz 5 zoğ spor deyirsiniz. Baya qam etdirdin de zoğ spor deyir. Onun 1 zoğ sporunda 4 gamçı var idi sağ. 5 zoğ sporunda X gamçı olacaq. Bu da 50'ci 20'ye bərabərdir. Bu da Y variantımız olacaq. Fotosintez onlarda fotosintezə həyata keçən orqanoid fotosintez onlarda xlorofil vasitəsilə həyata keçirilir, çünki de dedi xlorofil də harda yerləşir? Də xromatforda yerləşir. Hələ onlarda xloroplast demək gəlməmişdə. Olo triksin zigotu bölünərək bilavasitə əmələ gətirir. Zigot beləliklə sporları əmələ gətirir. C variantı. Olo triksin qamçısı sporlar bilavasitə əmələ gəlir. Bəyxçi sualdan da sporlar zigotdan əmələ gəlir. Yosunlardan daha çox hərəkətli olanı, Klamidomonada qamçılı olduğuna görə, qamçılı olduğuna görə hərəkətli yosun idi. Göstərilən yosunlardan rizoidlərə malik olanı, Laminaria rizoidlərə malik olan yosun idi. Son 18-ci sualımız. Deyir, qeyri-cinsi çoxalma zamanı Ulothrix sapı beləvəzdə əmələ gəlir. Qeyri-cinsi çoxalma deyirsə, bu zaman Ulothrix-in sapı nə deməyə gələcək? Zoospordan əmələ gələcək. Onsu burada deyir ki, cinsi çox halı zaman ulutrixin sapı nə dəməyə gəlir. Bu zaman isə qamçısız supordan nə məcəlcəcək. Sonra bütün ibtidai sporlu bitkilər üçün doğru olan ibtidai sporlu bitkiyə, yəni yosunlar üçün toxum əmələ gətirirlər. Xeyr, toxum əmələ gətirmirlər. Fotosintez laboratordasına gedir. Xeyr, deyirik ki, bunlarda halı xrop, bəs nə məcəlməyə? Xromatforda gedir. Yalnız su dəyişirlər. Xeyr, həm suda, həm quldəyişmə növləri var. Fotosintez xromatforda gedir düzdür. Bu düz yuvalət. Vaxt dedici xlorfildə dedi gedir. Xlorfildə xrımız chlorofil var yerləşir. kökləri olur. Xeyr. Yaşıl quş məmburunda sporunda düzələn yaşıl nazik sapın 3, qududuq divarın izi 2 cins xrımusun dəslənin cəmi nəçə oldur? A. Sporumdan düzələn, yəni yaşıl nazik sapdırsə sporun neçədir? n-dir. Demə həmin sapda n olacaq. Haploid xrımusun yığımı olacaq. 3dirsə biz bunu 3n eləyəcəyik. 3 vurası yenə 3-ün. Qutucuq divarının isə 2 üçləsi. Qutucuq divar nə demir? Riziqot da deməyə görə onda neçə olacaq? 2-nə olacaq. Yəni deployda olacaq. 2-nə də vuralıq, deyir 2 üç. Yəni 4-nə olacaq. Bir 4-ün, bu da 3-ün. Cəmini soruşursa 3-ünlə 4-ün cəmi olacaq 7-nə bir variantı. Soruçı 23-cü sualımızda deyir ki, 2 lotrix tiqotunun əmələ gətirən gametlərin komçularının sayı neçə xilində də gametində olaq? Əvvəlcə biz ilk tərəfi həll edək. O, Aha, i̇ki ulu türkiz qotmun əmələ gətirən qametlərin. Aha. Biz qot nəməyə gəlməsində iki qamət iştirak edirsə, iki qotun əmələ gəlməsində 4 qamət iştirak edəcək. Bir qamətdə də iki qamçı var. Onda 4-ü vururam 2-yə, 4 də nə qamətdən çıqamçı olacaq. 8 qamçı olacaq. İndi çəhəm qamçı varsa, xlamdamında da qamətin. Neçə xlamdamında da qamətində olar. Bir xlamdamında da qamətində 2 qamçı var idisə, 8 qamçı olanda da onda 4 dənə qamətində olacaq, deməli C variantı düzgün variantdır. Sual 18-də. 4 Ulotrichus spornun qamçılarının sayı qədər qamçı neçə xlamdamında da qamətində olar? 4 Ulotrichus spornda qamçıların sayı. İlk öncə bura baxaq. Demə bir Ulotrichosporum-dan neçə qamçı var? 4 dənə qamçı var. 4 Ulotrichosporum-da da 16 qamçı olacaq. Tapdıq 16. İndi deyici nə qədər qamçı? Xamdamına da qammetində olar. Xamdamının bir qammetində neçə qamçı var? 2 qamçı var. 16 dən varsa, demə, var? Demə, dənə qamçı varsa, deməli neçədən qammet var? Deməli 8 dənə qammet var. Bu da olur A variantı. 24 19 hüceyrədən ibarət olan Ulotrichs bitkisinin neçə bitki hüceyrəsi əlverişli şəraitdə bölünür və bunlardan minimum neçə zoospora meydana gəlir? Əlverişli şəraitdə bölündükdən sonra şurası, onda birini çıxmamalıyıq. Niyə? Çünki 19 diqqətimizdə bilməz, ən aşağıdakı hüceyrə ax hüceyrəyə dedik, bölmə qabiliyyəti məhduddur. Onda 18 hüceyrə bölünə biləcək. 18 də burada yalan təydi, yox be variantıdır. Deç bunlardan minimum neçə zoospora meydana gələr? birinin bilirik üçün 230 proməcəbilər minimum 0.18-dən də 36 səməcə gələcək. D variantı düzdür. 32 yeni ulotrik qsapın əmələ gəlməsində neçə zigot iştirak edir? Fizigotdan 4 yeni ulotrik qsap əmələ gələr. 32 dənəsinin əmələ gəlməsində isə 8 zigot iştirak edəcək. A variantı düzgü bu variantdır. 25-də. Sonra keçək 26-ya. Deyircək, qeyr-əlverişli şəraitdə qlımdım nə də yoxsununda bu proseslərdən hansı deyə bilər? Qeyrəli və şəraitdə. Daxildən bölünəcək, düzdür, sonra qamçılar döküləcək, qamçılar birləşəcək, qamçılıq qamitlər birləşəcək. Sonra onlardan zigot əmələ gələcək. 1 2 3 4 5, bunlar gedir. Diyvalentli düzüm budur. Biz heç zigotnə vaxtı bu qeyrəli və şəraitdə bölünür. Burada bizə verir qeyrəli şəraitdə. Onca zigotun bölünməsinin 6-cı prosesi baş verəndə 1 2 3 4 5 baş verəcək. Yaşlı quş mamırının sporundan cücərin yaşın nazik sapın 2 Qutucuq divarınızda 3 hüceyrəsi, xırxım dəstərin cəmi neçə olar? 0-nə hüceyrənin yaşıl nazir hesab təfsə. Demə nə supur n olduğunu görüm. 0 hüceyrənin yaşıl hesabda n olacaq. Deyir ki, 2 hüceyrəsi var. Onda n-i 2-yə vuraraq eləyir 2n. Bu qutucuq divar nəsə 3 hüceyrə. Qutucuq divar neçə n-dir? Zigotdan əmələ gətəcəyi 2n-dir. 3 hüceyrəsi varsa, onu 3-ə vururuq, eləyir 6n. Bunların cəmini soruşursa 6n-in 2n-in cəmi eləyəcək 8-in D variantda. N saytda hüceyrədən təşkil olunmuş, o triksiosunda olan xromotfor və nüvələrin birlikdə cəmi, aha. N saytda hüceyrədən ibarət bütün hüceyrənin də xromotfor və nüvə olmur bilərik ki, çünki bir hüceyrəsi yapışma xidmətidir. Onda xromotfor və nüvə olmur. Onunca xromotforu sayı onda olar n - 1, birini çıxarıq. Həmçinin nüvələrdən n - 1. Bunların bir-birindən cəmini necə edəcək? 2n hüceyrələri də toplasaq -2 + 2 -2 b variantı. Elmdi qızda da deyir ki, n sayda hüceyrədən təkçi olmuş olotrixdə hüceyrə və xromotforun bilinci cəmi hüceyrə n saydadırsa elə adi hüceyrə dedinəcək n olur. Xromotfor yenə n - 1 olur. Yenə bunların bizə cəmini istirsə eləyəcək n-ləri toplayırıq 2n - 1. Bu da ndir. D variantı. Sura keçək 30-cu sualımıza. Aha. İndi burada deyir, ulutrixin cinsi çoxalma zamanı əmələ gələn bitkilərin sayını m və ya 2 ilə işarə etsək, onların əmələ gəlməsində neçə spor, zigot və gamet iştirak etmişdir. Gəl üçüncü biz baxaq. Bilirik ki, iki gametin birləşməsindən, qısaca yazaram, iki gametin birləşməsindən neçə zigot əmələ gəlir? Bir zigot əmələ gəlir. Həmin bir zigotdan da dörd yeni hüceyrə, yəni dörd spor, dörd spor əmələ gəlir. Aha, spor əmələ gəlir. İndi bu xəme üğun olaraq deyək. Bizə verib yeni bitkilər sayı n bölək içini. Deməli bunun altına əziz, çünki yeni bir əmələ gələn bitkilər dörd olur. N bölək içi verib bizə. Cən zigot ataq. Zigot bundan neçədə fazladır? Bu 4-dür, bu 1-dir. Zigot bundan 4 dəfə azdır. Demə biz n bölək içini 4-ə bölərik. N bölək içində 4-ə böləndə nəçə olacaq? N bölək 8 olacaq. İndi qamet spordan yüngəni yəni əmələ gəni bitcini qədər azdı. 2 dəfə azdı. Çünki 2 gamet var. Onda n belə içində 2-yə bilərik. Budeləyəcək n belə 4. Bu sxem əsas bitsək 2 gametdən 1 zigot, ondan da 4 spor, yəni 4 yeni bitc əmələ gəlirsə, demə bucurlar tapmaq asandır. Bir Bir-birinin nə qədər az, nə qədər çox olduğunu etsək, bayraqçıcığı tapmaq asandır. Onda deyərik ki, neçə spor, deyir. spor deyirsə, spor deyirsə əmələ gən bitcidir. n belə 2. Zigot deyirsə tapdıq tapdıq ki, nə belə 8, gamet deyirsə tapdıq ki, nə belə 4. Bu da uyğun gəlir, E variantı. 31-ci sualla. O da həmçinin bucür həm olacaq. Burada deyir ki, yenə məcəni bitcəyin sayı 3n-də. Onda birinci yenə sxemimizi yazaq. Yazarıq ki, bilirik ki, 2 gametdən əmələ gəlir bir zigot. Yazarıq ki, 1 zigot. Ondan da əmələ gəlir 4 spor, yəni 4 yeni hüceyrə, 4 yeni ulobotrex. İndi verib ki, bir cəmi olarak buraya yazırıb, <laughs> Bir zigot dedi. Zigot 0'dan neyse de fazla, 4'de fazla. Onda en bölü 4'e Buradan da alınan en bölü 12. İndi qamit ne kadar azdır? 2'de fazla. Onda en bölü 3'ü 2'e Buradan da alınan en 6. Aha. Yani bu sıkıntı bildik asıl asanlıkla tapma olur. Diğer sporların sayını en böyle 3 spordur. Sor zigotun sayı n/12 zigotdur, n/6 da bizim gametimizdir. Deməli düzgün variant olacaq, elə a variantımız. 37-də nədir? Otrixin zigotundan sporlar necə meydana gəlir? Dedi gametlə birləşib zigot əmələ gətirdi. Zigot saxlığı mərkəzli şəkildə bölünürdü, ya yani, saxlığı mərəs keçirdi, bölünürdü. Bundan sonra isə sporlar əmələ gəlirdi. Bu da elə b variantına düzgün gəlir. Diri zigotun saxlığı mərhəz keçirdiktən sonra bölünməsi zamanı əmələ gəlir. 30-cı səhifədə çoxalma zımanı 200 ədəd sub şəklli olotriksiosunun alınması üçün neçə gamet, neçə zigot lazımdır? Aha. Yenə bəxtsiz xəmislik e, dedi. 2 gametdən bu içidir. 2 gametdən əmələ gəlir. Bir dənə zigotumuz əmələ gəlir. Bundan da əmələ gəlir 4 dənə yeni hüceyrə. Yəni qısaca 4 dənə suport diablet. Deyincə 200 ədəd sağ şəkil olubsa qisməcəcək. Yenə uyğun olaraq buraya yazılığa gəlinər, burada 200-dən səməcəcəyəm. İndi zigot əmələ gəlinərdən nə qədər asılı 4 dəfə. Onda 200-ü 4-ə bölərəm, 50. Deməli 50 zigot inkişaf edibdi. 50 zigotdan əmələ gəlibdi. Sonra gametin sayı da 2 dəfə azdır. Onda 200-ü 2-ə bölərəm, alınır 100. Onda isə gamet iştirak edib, 100 gamet iştirak edib, 50 da zigot iştirak edibdi. Yəni B variantına uyğun gələcək. Yəni daha asan yolla bucür tapmaq olar. Sonra 34-cü sualımız da həmçinin onun kimidir. Deyicilə soxamızdan 400 ədəd sub şəklində ulotrixin alınması üçün neçə qamet, neçə zigot lazımdır? Yəni əgər bəlkə sizə çətin gəlirsə, öz bildiyimiz yəni qayda ilə yəni, tənasübünlə də eləyə bilərsiniz. Məsələn, 4 ulotrixlə mərcəmimiz neçə qamet içdə? 2 qamet. Gəlin tənasüblə nə eləyək bunu da. 2 qamet 4 ulotrixin əmələ gəlməsində iştirak edir. Baş 400 olotriksinə mərcəmləsməsində neçə qamit içlər keçəcək? X qamit içlər keçəcək. Buradan da x-i taparıq ki, tənasübə uyğun olaraq 200. Tapdıq ki, 200 qamit içlər keçir. İndi gəlin zigot hesablayaq. Deməli, 4 bir zigottan 4 olotrik sifəmə gəlirsə, 400-dənsin əmələ gəlməsində 3 zigot iştirak edəcək. X, yəni buna da y-dir. Y, y zigotta burada iştirak edəcək. Y də bərabər olacaq 100-ə. Deməli 100 dənə zigot, 200 dənə gamet D variantına görəncə. Yəni hər üçüsü eyni nəticəyə gəlir. Sizə hansısu asansızsa o üsulunda eləyə bilərsiniz. Bun gördünüz, cavab D variantıdır. 35-də Euler Venn diaqramının əsasən x, y və z üçün düzgün olan ifadələri təyin edin. Ximiz bizim oltriksdir, y qlomdadır, z də onlar oxşar cətlərdir. Cinsi və qeyri-cinsi yolla toxalırlar, hər kəs cinsi və qeyri-cinsi yolla çoğala bilirlər. Sonra bədən bir hüceyrədən təşkil olmuşdur. Xlamidal xlamdamadə aittir, çünki o biricələli yoxsun idi. İçi bura aittir. E, suyun istəklənməsinə səbəb olur. Yenə xlamtamadə aittir. Üç bura aittir. Zosforları 4 ədəd qamçımailisdir. Bu əlbəttə ki, Blotrixə aittir. Zosforunda da 4 qamçı var idi. Qapın men halqa şəklində xromatforun maliçdir. Yenə Blotrixdə. Xromatfor bu şəkildə idi. Xlorofil pigmentlə rast gəlinir hər kisində. Demə 4 5 x-a aid oldu, y-y 2 3-ə aid oldu, z-ə də 1 6, elə c variantda düzgün variant. 4 36-da məsələ verib də. De. Demə akvariumda əlverişsiz şəraitdə uluq trixin 4 zigotundan zigotunun əmələ gəlməsində iştirak edən gamitlərdəki qamçıların sayının əlverişli şəraitdə xilindəmnadan 4 zigotundan əmələ gələn zosporadan qamçıların sayına nisbəti. Bizdən nisbət soruşur. Əgər ilk gündən nisbətən bir tərəfini, sonra ikinci tərəfini eləyib nisbətə bax. Bu Bucứ daha asandır. Deməli, birinci tərəfdə nə deyir? Ulotrixin 4 zigotunun əmələ gəlməsində iştirak edən qametlər. Gəlin görək 4 zigot əmələ gəlirsə, nə qədər qamet iştirak edir? 1 zigotun əmələ gəlməsində 2 qamet iştirak edirdisə, cavab. 4 zigotun əmələ gəlməsində 8 qamet tərk edəcək. Aha, bunu bilirik. İndi o qametlərdəki qamçıların sayı. Bir qametdə 2 qamçı var idi. Ona görə də 8-lik çıx yaradıq. Demək 16 dənə qamçı var. Deməli nisbətimizin bir tərəfi 16-dır. 16, 16 qamçı. İndi deyir ki, xlamdominadanın 4 zigotundan əmələ gələn zoosporlardakı qamçıların sayı nə nisbətdə? Xlamdominadanın 1 zigotundan əmələ gəlir 4 dənə zoospor deməli gəlir. 4 zigotundan əmələ gələcək 16 dənə zoospor. Biz 20-də 2 damcı var idi. 10-cu 16-nda 2avraran LR 32 dənə damcı. Demə, nisbətin ikinci səviyyəsi neçədir? 30 damcı. Onda birinci nisbət, birinci və ikinci nisbətin tapılır. Yəni 16-nın 32-yə nisbətini tapırıq. Burda neçə? 1-in 2-yə nisbəti. Həqiq sonluq təbənnur, onunca 1-ci nisbəti olur. Bu da olur P variantı düzgün variantdır. Sonra keçək 37-ci sualımıza. Dəyiçi sxemdə hansı cins çoxalma təsvir olunmuşdur? Boşluqları uyğun cümlələri ardıcıl olaraq yazın. Bizə ul oturuxsun çoxalmasını verib, yedis burunun çoxalmasını verib. Gəlin üçüncə öz biliklərimizlə yazaq görək hansı rəqəmlər uyğun gəlir. Demə, Dəyiçi Squat əmələ gəlir, ikinci mərhələdə. Squat əmələ gəlməsindən əvvəl nə olmalıydı? Birinci qamətlər əmələ gəlməlidir. İli birdi içə verib, eyni tipdə haploizqromson minləmac qamətlər əmələ gəlir. Demək, birinci içə aiddir siz izigotə mələ gəlirsiniz. İzigotdan sonra nə olur? İzigot artıq deyir, dikel və işıqla bölünürdü. 4 ədəd yeni fərdi başlanğıc verirdi. Elə burda 4-cü yığın gəlir. Meioz yığınla bölünərək 4 ədəd yeni fərdi başlanğıc verir. Aha, buldu bizim olut kisimiz. Cici spirojə. Spirojə bir iç kanalikasiyalı çoxalır. İki yosun tələmi bir-birinin yaxınlaşır. Aha. Sonra nə olur? Onlarda hüceyrələrin mühtəviyyatı bir-birinə qarışmalıdır. Buna görə də 3 oyuncar hüceiklər mühtəviyyət bir-birinə qarışır. Ən sonda isə növlərin birləşməsi və zigotun əmələ gəlməsi baş verir. Deməli, Ulo triksdə 2 4 2 bir hüceyrədə isə 1 3 olduğundur. Elə bu da 3 1. Hər dığıncar A variantına uyğun gəlir. 38-ci Ulo triks üçün doğru olub. Bütün hüceyrələrində xırmıt fur var, səftdir, dedik, çapışma xidmətlər hüceyrələrində xırmıt var olmurdu. Bütün hüceyrələrində nüvə var, yenə həmin hüceyrədə nüvə 10 burdu. Gametləri iç qamcıldır, düzdür. Zosporla dörd qamcıldır, düzdür. Qeyri-cinsi çoxalma zamanı yeni yaransa bilavasitə qamçısı 0-dan başlanğıc götürür. Xeyr, qeyri-cinsi çoxalma olmur, bu cins çoxalma olurdu. Bir qamçısı sporu bir yeni otrik hesabına başlanğıc verir, bu da düzgün variantdır. Xüsusiyyəti 39-a Əiləvin dağının əsasən X3 üçün, üçün olanı müəyyənlədir. X nədir? Xlorella ilə yasamda buna adlanan ortaq cəhətlərlənə bəhs edir. Deməli, qırmızı gözlüyə mailisdir. Xeyr. Bu xloromda buna deyə hər kəsə aid deyil. Bir hüceyrəlidir, düzdür, hər kəsə aiddir. İçini düzün götürürük. Yığılıb açılan vakuolu var. Bu da səhvdir. Avtotrof yolla qidalanır, düzdür, hər kəsə aiddir. Əlverişsiz şəraitdə cinsi yolla çoxalır. Bu da səhvdir. Gamçıların köməyi ilə hərəkət edir. Bu da xlimdəmlə də atdıb da səfdi 2 4 hərkisinin ortaq cəhətidir. Sonra 40-da nə deyir? Sxemə əsasən yanlış olan ifadələri seçin. Xlorella ilə it yanlış olan ifadədə. Gamçı vasitəsilə fəal hərəkət səfdi xlorella qamçı vasitəsilə hərəkət etmir. Biz nə deyəndə yanlış soruşdunuz götürürük. Qırmızı gözlüyü, səfdi qırmızı gözlüyü yoxdur. Gamdəmlə deyib atdıb. Bu avtoturkiyə dalınır. Düzdür, cinsiyondan çoxalır səfdi. Və 1 2 4 düzgün variantınız olacaq. Sonra keçək 41-ə. Deç mikrobiologiya dərsində müəllim tələbələrə tallomundan müxtəlif rəngli pigmentlərə malik xromatforlu ibtidai bitkilərdən hazırlanan maddədən bəhs etdi. Həmin maddədən eyni zamanda qənnad sənayəsində də istifadə olunur, yalnız şirirlər üçün. Və bu yosunlardan danışır. Həmin maddədə bir çiq qənnad sənayəsində istifadə olunan maddə hansı idi? Aqroqarmaddəsi idi. Bu bitçilərin diçə nümayəndələrində yod, kalium dozar, seldoza və s. istifadə olunur. Düzlü yosunlarda məxsədi sayda olur. İç membranlı qorxama xloroplastlar məsələ xeyr, bunlarda xloroplast əmələ gəlməmişdi. Biz də də yanlış istətinə görə bunu götürürük. Bəzi nümayəndələrində sarılık və raxit xəstəliyinin müalicəsində istifadə olunan dərman hazırlanır. Bu da düzün variantı laminariyada hazırlanırdı. Bu bitçi qrupları yalnız qerciyə toxumaq qabiliyyətinə malikdir, yanlış variantda. Həm cinsəm də qerciyə toxunmayan məçi olur. 40 xam dinodların cins toxanması zamanı 16 zigot əmələ gəlmişsə. Zigotların bölünməsi zamanı A n orqanizmlərdə cəmi neçə damcı olacaq? Bir zigotun parçalanmasından 4 yeni orqanizm əmələ gəlirdisə, 16 zigotun parçalanmasından da x əmələ gələcək. X tapmaq üçün neçə hüceyrə neçə orqanizmə gələcək? 64 orqanizm əmələ gələcək. Deyincə bunlarda neçə damcı olar? Birində də 2 damcı olacaq. 2-yə vururuq. Bu da elə 128 kombinasiya əmələ gələcək. 228 düzün variantı. Soru 41 nə deyir? Ola matrixlərdə bölünməyən və yaxşı rəngi olmayan 8 ədəd hüceyrə varsa. Bu matrixlərin əmələ gəlməsi məndə məyənlənmədə bir hava səncə qamet iştirak edib. Deyincə bölünməyən və yaxşı rəngli olmayan hər matrixdə bu hüceyrədən bir dənədir. 8 ədəd hüceyrə varsa, demə 8 dənə matriximiz var. İndi deyir məyənlənmədə belə va səncə qamet iştirak edib. 2 qamet iştirak edəndə Nə qədər uluçıxəməcəldi? 4 dənə yeni uluçıxəməcəldi. İndi 8 dənəsi əmələ gəlibsə, x qədər qamet iştirak edib? Bu da eləyir 4dür. Deməli 4, 4 qamet iştirak edib. Düzgün cavab 4dür. Sual 44-də nə deyir? Xam damla damının cinsiyyət çoxlanması zamanı əmələ gələn qamet, zigot və yeni yosunların saylarının cəmi 70 olmuşdur. Bu prosesdə bir davada neçə qamet iştirak etmişdir? Biz belə bir sxem qurduq. 2 qametlə nə qədər əməyə gəlir? bir dənə zigotumuz əmələ gəldi, bir dənə zigot. Bundan da 4 dənə yeni fərdi, yəni spor əmələ gəlir. 4 spor əmələ gəlir. İndi bizə deyək ki, bunların cəmi 70-dir. Onda biz götürək bunu 2x, qamət götürək 2x bilmək nə qədər? Çünki bu söz zigotu götürək elə x, çünki bir dənə zigotumuz var. Yeni əmələ gənlər götürək 4x. Bunların cəmi nəçay eləyir? 2 + 3, bu da eləyir 7. Deyək ki 70 dənədir. Onda 7x bərabərdir 70-ə. Bütün cəmi soruşulur bizdən. 7x = 70-ə. Buradan da x-i tapaq. x = 10-a. İndiridən sonra nə soruşur? Qamet neçə qamet iştirak etmişdi? Qamet də 2x idi. x-də tapdıq 10, 2-ni vuraq 10-a, elə 20. Deməli, bu qametdəcə 20 qamet iştirak edib. Düzgün variant 20-dir. İndi keçək mamurlara. Bu 1-ci sualımızı deyəciz. Faqnumun gövdəsinin aşağı hissələ... hissələri Biz bir cisfaqnın gövdəsindən aşağı hissələri tədricən tələf olur və onun torf yaranırdı. Yəni D variantı düzdür. Tədricən tələf olur. Yaşıl quş mamırında zigot harada əmələ gəlir? Bir diş dibi üçün üzərində yaşıl quş mamırında zigot əmələ gəlir. Mamırlarda fotosintez xlorofilla keçən arqınoid deyicək, onlarda ilk dəfə xloroplast yaranmışdır, çünki fotosintezdə xloroplastlar vasitəsilə həyata keçirilir. 4-cü sual. Yaşıl quş mamırının xlorofilli olan yerüstü hissəsi Əçi və dişi mammların zoğları, xlorofili olan yerüstü hissə sayılır. Yalnız quş mammlarında xlorofili olmayan yerüstü hissəsi, xlorofil olmayan yerüstü hissəsinin ayaqcığı olan qutucuqda qutucuq xlorofil hissə olmurdu. Altıdan mammlərdə tallom, yosuna bənzər yaşıl sapdır. Onlar tallom və yosuna bənzər yaşıl sapdır. Mammlərdə tallom yem deyilib, proteinemadır. Elə yosuna bənzər yaşıl sapda proteinema adlanır. Məmlərlərə aid olmayan. Aha, xlorofil xloroplastlar deyirləşir, düzdür. Sporlar nazik, yaşıl sətp, proteinemadan üzərindən meydana gəlir. Xeyr, sporlar bunun üzənnəməcəm. Sporlar qutucuqda olurlar, qutuğun çərçivəsində yaranırlar. Bununca düzün olmayam budur. Məsələn, ötürcü və örtücü toxumalar var, düzdür. Kökləri olmur, düzdür. Nitjin formasının nazik, yaşıl sətpdan proteinemadan başlanacağı qalır. Bu da düzdür. Cücərt olur çünki ondan başlanacaqdır. Yaşıl quş məmrinin inkişafının düzgün ardıcıllığı hansı sıradə göstərilmişdir? demə zigot əmələ gəlir sürcücərti, xeyrbi ola bilməz. B-də deyir ki, gamet, aha gametlərin birləşməsi ilə zigot əmələ gəlir. Zigotdan qutucuq əmələ gəlirdi. Qutucuqdan sporlar yetişirdi, onların düzəlməsi nəticəsində cücərt əmələ gəlirdi. Sonra həmin cücərtdən yetkin quşumamlıq əmələ gəlirdi. B variantı düzgündür. Məsələn, 10-cu sualda quşumamırında sporun yayılması və maylanma prosesi hansı abiotik amillərin iştirakçılığı ilə gedir? Demə, sporun yayılması küləklə, məylənmə prosesi belədir ki, mərmərlərdə suyun içərləyən gedir, onun çökləy, su C variantı. Sıfaqnumda sporun yayılması və məylənmə prosesi hansı abiotik amillər kömək eləyir? Yenə sporun yayılması küləklə, məylənmə isə su ilə gedəcək. D variantı düzgün variantdır. Də variantı düzgün variantdır. Ümumiyyətlə 12-də, fəq qulumun 5 yarpaq, 5 gövdə, 5 qutucuq divarı və 5 spor hüceyrəsinin xromosom yığımlarının cəmi. Gəlin bir-bir baxaq. Yarpaqda neçə xromosom çaplıtdı? Yəni n-dir. Gövdədə də həmin kimi n-dir. Qutucuğun divarı qutsun divar zigotdan əmələ gəldiyinə görə 2n olur. Sporunda özü onsuz da bilirik ki, n xromosom yığına malikdir. İndi 5 yarpaq deyirsə, yarpaq n olduğuna görə olur 5n. 5 gövdə deyirsə, yenə olacaq 5n. Ama 5 kutucuk divar değil. Kutucuk divarı içindi. Önce bunu 5'e vurarak 5 üzeri de göre netledim. Olar 10 en. Yine burada spor yine 5 en olacak. Aha. İndi bir bir toplasak 5, 5, 10. 10 üstü 10, 20 eləyəcək. 25. Bunda da elimiz taparıq ki, 25N bütün hamısı buna görə olur, A variantı. Sonra 13-də də el şəkildə əlverişli şəraitdə inkişaf edən eyni yaşlı ailə sporlu bitciyələr göstərilmişdir. Bu bitciyələrin neçəsində somatik hücerlərin əmələ gəlməsində həm spor, həm də zigot iştirak etmişdir? Bilirdiniz ayaqcıq və qutcuq altında bunlar dişələr idi və onlarda həm spor, həm də zigot dişləri kədir. Amma məsələn burada ayaqcıq və qutcuq olmayanlarsa erçəklərdir. İndi biz dişləri seçməliyik. Dişlər burada 3 ədəd 3 ol ədəd olduğuna görə elə cavabımız da olur 3. 14-də deyir ki, ki yaşıl quş mumrunun hansı strukturları, strukturları bilavasitə zigottan inşaf edir? Bəyhətdə dedik ki, ayaqcıq və qutcuq zigottan inşaf edir. Ona görə 4-də 5-i düzgün variant götürəcəyik. Sonra keçəcəyik 15-ci sualımıza. Deç ki, yaşıl quşumun protenemasının bir hüceyrəsindəki xromosom sayı bərabərdir. Protenema spordan əmələ gəldiyinə görə, onda hüceyrələr demək n xromosom yığına məhcullar. İndi xromosomlar sayı bərabər olanları seçməliyik. Yetim bitkinin bir yarpaq hüceyrəsindəki xromosom sayı yarpaqdır. Yəni spordan əməcəldiyinə onda da n olacaq, bir düzdür. Zigot xromosom sayı xeyr, diploid, yəni 2n-dir. Sporanj divarının bir hüceyrəsindəki xromosom sayı Bu da zigotdakinin içindən çıxır. Yumurta hüceyrənin xromosomusa n-dir, yenə olur 1.4 cavab. Yaşıl quş mamırının müxtəlif inkişaf mərhələlərində haploid xromosom dəstinə maqon strukturlar seçilir. Yəni n xromosom dəstinə maqonlar. Demə 7 biçici, 2 biçici haploidtür, düzdür. Bunu götürürük. Sporda bilir çaploiddə n xromosom yığılmadır. Zigot diploiddir, çıxır. Protonema yenə haploiddə götürürük. Qutucun divarı zigotdan əmə gəlir. Buna görə diploiddir qutucun ayaqcığı da zigotdan əmə gəlir bunucür diploitdi. Anteridinin arxigonik yeni haploitdi. 1 2 4 7 8 deməli bunlar haploit xromosom dəstinin məlik olan strukturlardır. 17-də yaşıl quş mumunun müxtəlif inkişaf mərhələlərində diploit xromosom dəstinin məlik olan strukturları seçin. Diploit xromosom dəstinin məlik olanları seçirik ki, haploitdi çıxarırıq, spor da haploitdi çıxarırıq. Zigot artıq diploitdi, düzdür? Protenemada haploitdi çıxarırıq. Qutğunun Qutucun də var diploiddir, düzdür? Qutucun ayaqcığı da diploiddir, çünki bunlar zigottan yaranırlar. Antrəd ilə arxıqonda haploiddir. Diploidlər 3, 5, 6 olacaq. Sonra mamalarda haploiddir. Zigot yenə deyirik, diploiddir, çıxar. Qutucuğun saplağı, qutucu zigottan əməyəcək. Ona görə diploiddir, çıxar. Gövdə haploiddir, düzdür? Protal ümumiyyətlə mamalarda protal olmur çıxdı. Bu qış qişlərdə idi. Sonra proteini mağ yenə endi düzdür. Spor da endi düzdür. Yəni haploidler. 3, 5, 6 düzgün variant olur. Sonra 19-cu sualda Deç ki, çiçəkçi sıfağın bitkisinin uzunluğu 25 santimetrdir. Onun ildik boy artımı 3 santimetr olarsa, 5 ildən sonra bu sıfağın uzunluğu neçə santimetr olar? Biz mövzunun başlanğıcında demişdik ki, sıfağın nə qədər əmə ucarsa, nə qədər uzanarsa, boy artımı nə qədər olarsa, bir o qədər də məhful olur, torf əməli gətirir. Yəni istəyir 3 santimetr uzansın, istəyir nə qədər uzansın. Məsələn, tutaq ki, 1 ildə 3 santimetr uzansınsa, o qədər 3 santimetr də yenə məhful olacaq. Yəni endə onun uzunluğu dəyişməyəcək. Yəni elə 25 olaraq qalmalıdır. Onca deyə 25 sm. Bu burda deyir ki, 7-ci fazanın bitisinin uzunluğu 35 sm-dir. Deyir, indi iç boyadım 3 sm yorursa, 5-dən sonra bu fazanın uzunluğu necə neçə sm olar? Yenə əmələ gəldiyi qədər tələf olduğuna görə 35 sm olaraq qalacaq. 21-də zigotun yarılmasından başlayaraq quş membranın inkişaf mərhələlərinin ardıcıllığını müəyyən edən. Deməli, zigotun yarılmasından başlamaq. Zigot yarıldıqdan sonra üçüncü nə? Zigot yaranandan sonra ilkincincə nə əmələ gəlir? Sprofit nəslə məcər. Buna görə birinci beş olacaq. Sonra sporlar əmələ gələcək. 2. Sporların əmələ gəlməsi nəticəsində, düzəlməsi nəticəsində proteinema əmələ gələcək. 3. Sonra ondan diş və erçi pitiçin inşaflı olacaq. Sonra ən ən sonda gametlərin əmələ gəlməsi baş verəcək. Sonuncu qızçımlara 1-ci sualımız da deyir ki, qızılardakı cinsiyyət çoxlanma zamanı yeni nəslin inşafı bilavasitə hansı hüceyrədən başlayır? Bilirsiniz ki, nəslin inşafı nədən başlayır? Zigotdan başlayacaq. Qızılarda rizoidlər harada meydana gəlir? Qızılarda rizoidlər onların protalında olurdu, protalın da alt tərəfində olurdu. Bu nəticəsində torpaq bəhcətlirdi. Və deyirdik ki, həm də protalda bu rizoidlərin olması onların yosunlarla, mammirlərlə qohumluğunu göstərirdi. Qajının protolu göstərilənlərdən hansı ilə torpağa bəlçir? Bəyətdə qeyd etdi, rezoltlar vasitəsilə torpağa bəlçir. Sancaq şəklində planın suporundan nə mələ gəlir? Planın suporundan əlbəttə ki protolu mələ gələcək. Suporundan protolu mələ gələr. Qajının tallomu, bir çiqajının tallomu nədir? Onun protoludur. Səviyyə 6-cı sualımızdan Diçə qığının zigotu harada meydana gəlir? Qığının zigotu onun protonu dəməyə gəlir. Deydik ki, protonun üzərində gametlər ordu, onların da maylanması nəticəsində zigot meydana gəlirdi. 7-ci səhifəmizdə erək qığının gövdəsi, erək qığının gövdəsi yeraltı zogun şəkil dəyişməsidir. Onda deyirdik ki, kökümsovidir. Elə burda da deyib, erək qığının gövdəsi kökümsovidir, yeraltı zogun şəkil dəyişməsidir. Qığının cinsiyyətli nəsli də olmur. Qığının cinsiyyətli nəsli də protonal olacaq. Spermtozoid olacaq, mürdücəri də olacaq, rizoid də olacaq. Protonel alt tərəfində olur rizoid. İçərisində sporlan qutucuq. Bu ümumiyyətlə qıjının cinsətinin əslində, ümumiyyətlə qıjı aid bir şey deyil. Bu mammlara aidd idi bu tutucuq. Qıjının qeyri-cinsinin əslində olmur. Yan türk olacaq. Rizoid olmayacaq. Niyə? Rizoid çünki yetim bitci də olurdu. Rizoid nə ad idi? Protona aidd idi. Bu da yetim bitciyə aidd idi. Buna görə onun qeyri-cinsində olmayacaq. Əçək qızının böyüməsi nə vaxt zəifləyir? Əçək qızının böyüməsi deyilir ki, yarpaqlarının ucu hissəsindən böyür. Ona görə yarpağın uc hissəsini kəsəndə o böyüməsi zəifləyir. Yəni budaqlar sürətli inkişaf etdikdə xeyr, cavan yarpaq uc hissəsini kəsdikdə düzdüyündə inkişafı vaxt zəifləyir. Qızının protalına aiddir. Belə vasitə zigottan inkişaf edir. Protozigottan inkişaf etmir əslində. Zigot protaldan inkişaf edir. Xlorofilli olmur. Xeyr, xlorofilli olur. Tunpolonun neçəsində fotosintez edir də. Edirdi. Bir hüceyrəli orqanizmdir. Səf variantı bir hüceyrəli orqanizm deyil. Kökləri olmur. Bu da züm variantıdır. Biz dedik ki, onun rizoidlər olur. Kökləri olmur. Müstəqil qidalanı bilmir. Səf də avtotrof yolla qidalanırdı. Brotalo xast olmayan cəhət. Rüşeymə qida maddələrinin ötrülməsi düzdür oturur. Rizoidlərlə torpağa bərkiməsi, bu da düzdür, vaxtı dedi. Üzərində sporların əmələ gəlməsi, xeyr, onda üzərində sporlardan əmələ gələn, onun üzərində gametlər, cins hüceylər əmələ gəlirdi. Protonoxasol menecətd. Qəjinin sporundan əmələ gəlmək düzdür. Bu cizmis fondan əmələ gəlir. Rizoidlər torpağa bəçmək düzdür. Qida maddəvi şəmötmə bu da düzdür. Heterotrof yolla qidalanması səhvdir. Dedik ki, oundu xlorofilə maldır. Fotosintez edir. Fotosintez etmə qabiliyyət törsə. Nə necə qidalanır? Avtotrof yolla qidalanır. Echc qızda əsas kök əmələ gəlmir, çünki echc qızda yeni əsas kök əmələ gəlmir, çünki onun toxumları olmurdu. Birinci toxum necə fər deməcək? Spok toxumlarda. Əsas kök yalnız toxum reşim kökçündən əmələ gəlir. Echc qızda toxumu olmur. B variantı düzgün variantdır. 16-da çöl qatırqının əsas kök əmələ gəlmir, çünki eynin bunlarda da toxum olmadığını görə əsas kök əmələ gəlməyəcək. Çünki əsas kök toxum reşim kökçündən əmələ gəlir. B variantı düzdür burda da. Yenə plan da əsas kök əmələ gəlmir. Burda da variantı düzdür. Əsas kök yalnız toxum, kökçəmlənməgəcək. Yəni əgər plan olsa toxumu olmur. 18-40 cm-dən əksəriyyətinin yeraltı hissəsi. Bəxtə də deyilik ki, qız çimlərdə yığıltı hissədə əsas kök olmur. Əlavə və yan köklər olacaq və kökünsöv olacaq. Məsələn variantı verib əlavə və yan köklər olan meyvə kökdür. Xeyr, kökünsövdür, meyvə kök deyildir. Əsas və yan köklər olan kökünsövdür. Yəni, əsas kök olmayanlardan görə çıxdı. Yan köklərə olan kökümlərdir. Xeyr, əsas kök var burada. Yenə bu çıxdı. Əlavə və yan köklər olan kökümçədir. Bu düzgün variant olacaq. Qatır qoyruqlarının əksəriyyətinin yeraltı hissəsi yenə əsas kök olmayacaq. Əlavə və yan köklər olan kökümçədir. B variantı düzgün variantdır. İlçi ağacının 5 yarpaq, 5 gövdə, 5 proton və 5 rizoid hüceyrəsinin xromosom yığınlarının cəmi. Yarpaq zigotda nə deməyə gəldiyinə görə deyəcək ki, için, yəni diploid xromosom yığını maaşdır. Eyni zamanda gövdədə də diploid xromosom yığını maaşdır proto n hələ proto from 5000 matches izoiddə n 5000 matches olacaq. İndi 2 endirsə 5-i vuracağıq 2n. Nəticə eləyəcək, bərabər eləyəcək 10n. Burda da eynilə 5 göld olduğuna görə yenə 5-i çevirəcək, yenə 10n eləyəcək bu da. Belə burda düzəldik 10n. Burda isə 5 proto ilə n-dir. 5-i vura biləndə elə 5n eləyəcək. İzoiddə də bizim 5-i beşi vura biləndə 5n eləyəcək. Demə 10n yarpaq, 10n gövdə, 20n 5m proton 25, 5n residuit 30n olacaq deməni quramısam, yığım. Sonra 20 də olur, E variantı. Cəti 21-ci sualımız nədir? Nəşəkildə Alisporlu bir cənin inkişaf mərhələləri göstərilmişdir. Onlardan neçəsi cinsiyyətli, neçəsi qeyri-cinsiyyətli nəslə aiddir? Növbə 1-ci şərtdə verilən bizə qatır qoyruğunun yay zoğudur. Görək şaxələnib. 2-ci protonaldır. 3-cü verilən isə planıdır. Cinsiyətli nəsil burada bir dənə protaqol olacaq. Çünki onun üzərindən də gametlər gəlirdi. Obislər isə qatırqoyurlu planu isə qeyri-cinsiyətli nəsildir. Ona görə düzgün cavab, yəni 1. Cinsiyətli içi qeyri-cinsiyətli düzgün cavab olacaq D variantı. 20-ci sual. Ellis Venn diaqramının əsasən ümumi bəndləri müəyyən edim. Bizə çöl qatırqoyurlunu qonur zəuğunu verib, bir də yaş uzunluğunu veribdi. De. Bincə də deyir ki, yaş zəuğu ağlanır. Ya zoğu adlandırsa bu. Bu ayda olacaq çöl qatır qoyun qonur zoğuna. Əlavə kürkləri var içdə. Əlavə kürkləri hərkəsinə məxsus olacaq. Ona görə 3-ə aid olacaq. 2. Ya zoğu adlanır. Ya zoğu çöl qatırının yaşı zoğudur. Ya zoğu adlanır. Çün biçiklərində supor əmələ gəlir. Bu qonur zoğa. Yəni ya zoğuna aid olacaq. Ona görə 4-də bura aittir. Diploid qırmızının dəstənə mailikdir. Diploid qırmızının dəstinə onsuz da hərkəsinə məxsus olacaq. 5-ə aid olacaq hərkəsinə. Çöçmə suda ehtiyat qida maddələri toplanır. Bu da sulqatr qövmünün yaşıl zoguna aid ediləcək. Deməli 1ə 1 4, 2y 36, 25 B variantı düzgün variant olur. Sonrakı qışımların nümayəndələrinə aid olmayın. Məktəb tapşıqları N tipli tapşıqlarda hamısını bir həll edəyik. Deyincə qışımların nümayəndələrinə aid olmayın. Toxumaları var, düzdür. Toxumalar yoxdur, yanlış fikirdir ertəliki var. Elçə kamitlər qamçılıdır, düzdür? Qamçısızdır, səhvdir. Bizdən də səhv alınır. Soruşur 2 4. Qatır quyruqların nümayəndələrinə aid olmayan toxumaları var, düzdür? Var. Toxumaları yoxdur. Səhv cavabdır. Elçə kamitlər qamçılıdır, düzdür? Biz də yanlışı soruşur. Qamçısızdır götürəcəyik. Yəni 2 4. Bir çimlər nümayəndələrinə aid olan. Bu dəfə aid olandır. Toxumaları var, düzdür? Bir də elçə kamitlər qamçılıdır, düzdür? 1 3 toxum quruqların nümayəndələrinə aid olan yenə toxmaları var, düzdür? Neçə gametlər qamçıdır? Bu da düzdür, 1, 3. Elçək qıcıda protonun funksiyaları. Deməz protonun nəmə gəlməsi, xeyr, protonun nəmə gəlməsi iştirak etmir. Ehtat qidama maddərin toplanmasında iştirak edəcək. Cinsiyyət orqanının əmələ gəlməsinə, gametlənməyə gəlməsində dəyişdirəcək. Bəli, dəyişiklik iştirak edirdi. Genetik çoxalma olmayacaq. Toxumların əmələ gəlməsində olmayacaq. Zigotun yaranacağı protal da düzdür. Deməli, 2 3 6 düzgündür. İndi isə deyir, əcə qızın protalı hansı funksiyanı yerinə yetirmir? Supornun əmələ gəlməsinin yerinə yetirmir, düzdür. Fotosintezi yerinə yetirəcək. Cinsiyyət orqanının əmələ gəlməsinin yerinə yetirəcək. Deməli, düşüncə qabının biri 1-dir. Ardına da baxaq vegetativ çoxlu vegetativ çoxlanmanın yerinə yetirməyəcək. Düz götürürük. Çünki bizdə yetirmədiyini soruşur. Toxuma nəməcəlməsinin yerinə yetirməyəcək. Deməli düzgün variantımız 1 4 5 olacaq. Sigot nəməcəlməsi də belə şurada baş verir. Qırçımlarda haploiddir. Aha. Dağırıq birinciyə. Cinsi nəsli qırçımlarda cinsi nəsli haploid. Qırçımda cinsi nəsli protaldan, spordan yarandığına görə onca haploiddir, düzdür? Köçümsü od diploiddir, səhvdir. Protenin ümmetlə qız hüceyrələri də olmurdu. Protenin mamucarı xüsusi səfdir. Spor haploid də onsuz da bilirik, düzdür? Spermatozoid də haploiddir. Ləlä şəklə yapaq izigotda nə mə? Gəldiyinə görə diploiddır. Demə haploid olanlar 1, 4 və 5 olacaq. Şəklə əsasən A və B haqqındakı düzgün ifadələri müəyyən edin. A verib çılqatır quyruğunun yaz oğunu gördümüsüm simvolcikləri var. Bu da şəklənib bu çılqatır görünən yaz oğudur. Bizdə də deyək ki, yaz oğu adlanır və ya aidli bir Çöçm solunda et et qida maddəsi toplanır. Yenə yazoğuna aiddir. Yaz zoğu adlanır. 1-ci aiddə yaz zoğudur. Təpəsində spor daşı sümbücəklənməyəcək. Onu da şəkildən də görürük və bilirik ki, yaz zoğunda sümbücəklər olurdu. Et 4. Bu daqlanın boğumu cəvdə majdır. Şəkildən göründü ki, bu daqlanın onun yaz zoğudur. 5 də bura aid edildi. 6-da deyir ki, qonu rechnolurlar. Bu da aittir yazığına 6. Demə A-ya 3, 4, 6, B-yə isə 1, 2, 5 aid oldu. Sonra çətə 31-ci sualımıza. Deyir ki, sporun cücəlməsindən başlayaraq qığın inkişaf mərhələlərinin ardıcıllığını müəyyən edin. Sporun cücəlməsindən başlayaraq. Spor cücəldikdən sonra nə olur? Birinci protalla yaranır. Spordan bilirsiniz, cücəlməsin nəticəsində protalla yaranır. Sonra protanın üzərində çoxhallı orqanların inkişafı baş verir onlarda nə gəlir? Qamitlər, əmələ gəlir? gametlər əmələ gəlir. sonra gələcək birinci, yəni gametlər əmələ gəlməsi. gametlər əmələ gəldikdən sonra maylanma baş verir. sonra zigot yaranır. deməli sonra gələcək ikinci. zigot yarandıqdan sonra nə olur? yetkin bitkinin, yəni sprovitin inkişafı baş verir. deməli 4 5 1 2 3 təsən ardıcallıqla Sonra erək hücrənin inkişaf dövrəsinin adi prosesləri, sporun düzərməsindən başlayır ki, ney sporun düzərməsindən. Spor düzəldikdən sonra dediyinə baş verdi, gamitofitə mənə gəldi. Gamitofit nədir? Yəni protaldır. Sadə adını buc verir. Protanın üzərinə gamitlər olduğuna görə biz onu studunu gamitofitnə adlandırırdıq. Və birinci gamitofit əmələ gəldi. Sonra hərəkət orqanında olan hüceyələrin yaranması, yəni tinsel hüceyələrin yaranması baş verdi. İçi 4. Sonra onların neticəsində yaranmasından sonra nə verir? Onların arasında maylanma baş verirdi. Bircələr sonra mayalamadan sonra profit yaranırdı. Sporun üzərində spordaşın nəsə spor profit yaranırdı. Ən sonda isə sporlar formalaşırdı. Deməli düzgün ardıcıllıq 2 4 1 3 5 kimi olacaq. Sonra də inkişaf dövrəsini mayalamadan başlayaraq Mayeləmədən sonra necə gəlirdi? Ən birinci əlbəttə ki, zigot amələ gəlirdi. Zigotdan sonra sprofit yaranırdı. Necə desəm, sprofit yaranırdı. Sprofit yandıqdan sonra bayaqda dediyim kimi sporların formalaşması baş verirdi. Sporlar formalaşdıqdan sonra tallum əmələ gəlirdi. Tallum nədir? Qızların tallum bilirsiniz ki, protaldır. Protal amələ gəldi. Ən sonda isə sistem iç olması detallı tallum əmələ gəldi. Ən sonda isə gamitlər yarandı. Bilirdi ki, osu da protonun üzərində gamitlərə keçər. Buna görə də gamotofik növ adlanırdı. Qəşçimlərdən bu qədər çən sor keçək çəpək toxumlardan. Başlanıb birinci sənamızdan çəpək toxumlu bitkilərdən hələ də istifadə edilmir. Vitaminin alınmasında istifadə edilir, yağ alınmasından istifadə olunur, amma yeni meyvə ağacları sortlarının alınmasında çəpək toxumlardan heç vaxt istifadə olunmur. Aşağıdakı cəbəq toxumlu bitkilərdən hansı iynəyarpaqlı deyil? Gəlin baxaq. Sibir şamı iynəyarpaqlıdır, elda şamı iynəyarpaqlıdır, qara şamda aydar diz iynəyarpaqlıdır, amma toxumluq biz bilirik ki, iynəyarpaqlı deyil. Son üçdən aydar şam ağacı haqqında deyilənlərdən hansı düzgün deyil? Toxumları qozalarda içəfədir, düzdür. Az tələbkar bir bitkidir, düzdür. İynəyarpaqlı çöl yaşayır, bu da düzdür. Kök sistemi saçaqlı kök sistemidir. Bu yanlış oraydı. D variantı yanlış variantdır. Sonra adişam ağacının sarımtıl yaşıl rəngli qozalarının hər bir pulcuğunda neçə tozluq kisəsi içəmidir? Sarımtıl yaşıl rəngli qozulardan sarı idi, erkək qozalar idi. Osa toz tozluq kisəsi deyəndə biz bilirik, erkək qozalardır. Ümumiyyətlə qozaların hər bir pulcuğunda iki tozluq kisəsi olacaq. C variantı. İndi deyir, adişam ağacının qırmızımtıl rəngli qozalarının bir pulcuğunda neçəcə neçə ədəd yumurtacık yerləşir? Qırmızımtır vərl olanlar isə dişlər idi. Yenə bir pulcuğunda iki yumurtacıq qoyacaq cəviyandı. Yayda adi çamaqacın üzərində rənginə görə ən çox neçə növ qoz yarası görmək olar? Ümumiyyətlə yayda adi çamaqacın üzərində erkək qozalardan sarı qozal olurdu. Dişlərdən isə üç növ qırmızımtıq, yaşıl, qonur qozalara gəlmək olurdu. Deməli, rənginə görə dörd növ qoz yarası yandır dəyətdə təşəh yazda açma ağacı üzərində ən çox neçə növ rənginə görə dişi qozlar görməyolar. Təkcə dişi qozlar soruşursa bayaq da dedik qırmızımtı, yaşıl, qonu rəngdə dişi qozlara səlməyolar. Deməli 3 növünə. Burada da o düzün variant, D variantı olur. Sür keçək 8-ci sualımıza. Çüçünərin yarpaqları, bir çüçünənin yarpaqları nədir? İynəvi iynə yarpaqlıdırlar. Adi şam ağacının qırmızımtıq qozalarında ola bilməz. Qırmızımtıq qozlarda yumurtacıq olacaq çünki dişi qozalardır. Yumurtalıq olmayacaq. Aha. Çılpaq toxumlarda ümumiyyətlə yumurtalıq olmurdu. Elə bunu da çılpaq toxumların adlarında yumurtacıq çılpaq şəkildə, açıq şəkildə yerləşirdi. Onda adi şam ağacının sarımtıq yaşıl qozalarında ola bilməz. Sarı yaşıl qozun erkəkci olmayacaq çünki çılpaq toxumlarda da erkəkci, dişiciy divrənləş yoxdur bilirik ki. Erkək qozalar var və dişi qozalar var. Adisamın erkək فتəşi qozlarının hər pulcuğunda müvafiq olaraq olur. Hər pulcuqda 2 tocuq hissəsi olur, erkəklərdə, dişiləridə isə iç yumurtacıq olur. Bəyhdə demişdik, düzün valide y variantıdır. Keçək 12-ci salamımıza. Şam ağacının qozalarında mayalanma prosesində yaranır. Mayalanma prosesi ilə bircə bunlarda toxum yaranır. Elə toxum dişləfə, da işlədə təbək toxumlar deyaramışdı. Təbək toxumlu bitkilərdə örtü toxumlu bitkilərdən fərqli olaraq, aha, iki qat mayalanma və meyvə olmur. Gövdə çapaq toxumadır, çıxatma ilə mə baş vermir və meyvədə yaranmır. Amma sən əsas çökə yarpatar olmuş, səftdir olur çapaq toxumlarda. Vegetativ orqanlar olmuş olur. Generativ orqanlar əçək qozlar, deşik qozlar olur. Gövdə vəmirköstəm olmuş, bu da səftdir olur. Çınarların əhli toxumunun nəməcəlməsi zamanı bu mayalanmada bir hava vasitə keçə də hüceyrə iştirak etmişdir. Ümidləçi pötüklənirdə mayalanmada bir dişi, bir erkəci iştirak edir. Yəni bunlarda iki hüceyrə iştirak edir. Bir toxumun yaranmasında iki hüceyrə iştirak edəcəksə, onda 50 toxumun yaranmasında da iki hüceyrə iştirak edəcək. C variantı düzdür. Çətin biz 15-ci sualımız. Deyir ki, 15 pulcuqlu şam qozasında hər bir toxuq kisəsində 100 ədəd toxuq olarsa, Onda bu gozada neçə tozcuq kisəsi və onların tozcuqlarında cəmi neçə hava qovcuğu olar? Gəlin baxaq. Demədik 15 pulcuqlu şam gozası. Bir pulcuğunda nə qədər tozcuq kisəsi olurdu? Biz bayaq da dedik, 2 tozcuq kisəsi olurdu. Onda 15 pulcuğunda neçə tozcuq kisəsi olacaq? 30 tozcuq kisəsi olacaq. Aha, tozcuq kisəmiz tapdı 30-dur. İndi bizə deyir ki, bunu silək 39 tozluq hissəsini tapdıq. Bu elə C variantındadır bir dənə, amma yenə də digə havə qovucunda özümüz hesablayaq. Deyircə indi bir tozluq hissəsində 100 ədəd tozcuq olarsa, bir tozluq hissəsində bizə verib çi 100 ədəd tozcuq var. Yəni 100 ədəd. Biz neçə tozluq hissəsi tapmışıq? 30 tozluq hissə tapmışıq. Onda 30 tozluq hissəsində də 30-u 100-ə vurarıq, elə 3000. Deməli nə qədər? 3000 tozluq var. Bir tozluqda neçə qoluqcuq olur? 2 hava qoluqcuq olurdu. Onda 3000-də də 3000 çevrəyəcək 6000 hava qoluqcuq olacaq. Deməli tapdıq ki, 30 tozluq hissəsi 6000 hava qoluqcuğu var. Sonra keçək 16-cı sualımıza. Adi şə mağazanın dişi qozalarında hansı proses baş versə idi? Onda iki cinsiyyətli qozalanar çıxanlardır. İki cinsiyyətli nə deməkdir? Yəni dişi qoz olsun, həm də keçə biləcək cinsdə 1 Qoza dələrsin. Deyilə bilcə, bizim zə dişi qozanı verib. Demə biz nəyə axtarmaliyik? Erkək qoziya aid bir xüsusiyyət axtarmaliyik ki, iki cinsiyyətli olsun. Məsələn, tozluq dənəsinin yetişməsi. Bu erkəyə xas xüsusiyyətdir. Onca görbəm biz götürəcəyik. Mayalanma onsuz da gedir, tozlanma yəni onsuz da dişə gedə bilər. Toxumun tam yetişməsi onsuz da dişə gedir. Yəni tozluq dənəsinin yetişməsi həm də dişi qoza içəridə olduqla, yəni həm erkək, həm dişi onda iki cinsiyyətli olacaq. Deməli yalnız bir İndi verilən presslərdə hansıla şamovqacının qırmızımtıl qozalarında getsəydi qonur qozalara ehtiyac olmazdı. Biz birçə qonur qozalarda toxumun tam yetişməsi baş verirdi. Yəni ona görə qırmızımtıl qozalarda toxumun yetişməsi baş versəydi qonur qozlara ehtiyac qalmazdı. Ona görə 1. Tozlanma yanlışdırmayılma deyildi, yanlışdı. tozluqla isin yetişməsi ilə yanlışdı. Yəni qonur qozalarda baş verən toxumun tam yetişməsidir. Ona görə yalnız bir alternativ var. Ağacımın hansı qozasında inkişafda olan və ya tam yetişmiş toxum ola bilməz variantı sarımtıl yaşlılarda. Şam ağacında qırmızımtıq qozalar olmasa, hansı proses getməz? Qırmızımtıq qozalar olmasa, sarımtıl yaşrənəkli qozaların deməyə gəlməsi ondan aslı deyil gedəcək. Tozluq kisələrinin məçqozların deməyə gəlməsi də gedəcək. Mayalanma. Əgər qırmızımtıq qozalar olmasa, məlum bir proses baş verməyəcək. Bucaq bu prosesi etməyəcək. C variantı düzgündür. 20-ci sualımızdan. Açıl mağacında qırmızımtı qoza olur, bir müddətdən sonra yaşıl qozalar çevrilmişdir. Bu qozalar inkişaf etməsə hansı proses baş verməz? Yaşıl qoza inkişaf etməsə toxumların yetişməsi baş verməyəcək. D y variantı düzdür. İndi 21-də və yaxşı məsələmizdəndir. Deyir 20 pulcuplu şam qozasının hər bir tozluq kisəsində düzə də tozluq olarsa. Gəlin birinci tapaqçı 1 bir pulcuqda nə qədər tozluq kisəsi orda 2 tozluq kisəsi olurdu. 20 pulcuqlu olduqda isə 40 tozluq kisəsi olur. Biz tozluq kisəmizi tapdıq 40 dənədir. Bu da B variantında var. Gəlin yenə də hava qovtuğumuz özümüz hesablayaq. İndi də bizə verir ki, bir tozluq kisəsində nə qədər tozluq var? 100 dənə tozluq var. Biz tozluq kisəmizi necə tapdıq? 40 tapdıq. 40 dənə də tozluq kisəsində nə qədər tozluq olacaq? 40-ı 100-ə vurarıq, olar 1000 dənə tozluq olacaq. Yəxşi bir tozluqdan nə qədər hava qovucu var idi? 2 hava qovucu var idi. Onda 4000-də 2 vururam, 4000-də də 8000 hava qovucu ola. Demə 40 tozluq kisəsi 8000 hava qovucu, B variantı düzgün variantdır. Sonra 20-ci də cədvəlin əsasən x, y və z-i təyin edin. Gəl baxaq. X-i verilibdir, quraqlığa davamlıdır. Rütubət sevmir. Qırmızı kitabı da salınmıb. Quraqlığa davamıdırsa bu şam olacaq. Yəni adi şam da ola bilər, evdə şam da ola bilər. Küçünür olmayacaq, çıxır. Amma deyək ki, qırmızı kitab da salınmamışdır. Salınmışdır lan mənə qoyub görürük. Demə salınmayıb. Salınmayıbsa bu adi şamdır. Onun üçün evdə şam olan variantlar çıxır. Aha. Yəni adı yadı. Y q-a baxaq. Quraqlığa davamlıdır, amma qırmızı kitab salınıbdı. Demə bu nədir? Evdə şamdır. Z-də də rütubət sevirsə bu da küçünür olacaq. A variantı düzgün variantdır. Suraçıçı 23-cü sualımıza. Heç adi şmağacın köklərini fərqləndirən əsas əlamətlər. <laughs> Gəlin baxaq. Bincə vəbiş kök düsəvən bitkidir. Xeyr. İnyarpaqlar çox nazik və uzundur. Düzdür. Buna görə fərqlənir köklərdən. Torpağa az tələbçilidir. Bu da düzdür. Əsas kökü zəif inkişaf edib. Xeyr, köklərin əsas kökü zəif inkişaf edib. İnyarpaqı 2-3 il, il yaşayır. Bu da düzdür. Demə düzgün variant 2 3 5. Cəhətlərinə görə fərqlənir. Sonra çütünə rəcənin adi şamdanı. İndi isə çütünə şamdan fəkləndirən. Çölcəyə davamlı bitçidir, düzdür. İn yerpaqları çox nazik və uzundur. Xeyr, bu adi şamdan adi deyil, çütünə rəc deyildi. Torpağı az tələbçidir, yenə səfdir. Əsas kökü səfincəvədir, düzdür. Çütünün əsas kökü zəifincəvədir. İn yerpaqları 5-7 il yaşır. Bu da düzgündür. Deməli 1, 4, 5 düzgün variantımızdır. İndi 5-ə baxaq. Bəxçi məsələlərindəndir, amma onun təsvirılması belə-belə Şamqosun tozluqlarında 12 min hava qovucu. Deməli, tozluqlarında 12 min hava qovucu. Bir tozluqda nəcis hava qovucu olur? 2 hava qovucu olur. İndi bizə verilib ki, 12 min hava qovucu var. Cəntəbaq çökmisə tozluqlar x qədər tozluq var. 12 mini içə bilərim. x = 6 min. Deməli, nəcisə tozluqda 6 min tozluğumuz var bizim. Soru deyək, hər bir tozluq içəsində 100 ədəd tozluq var, olar çün olarsa. Bir tozluq içəsində nəcis tozluq var deyir? 100-dən. Biz neçə tozluq tapışıq? 6 min tapışıq. Məntəqəli olmalıdır. Demə 6 min tozluq tapışıq. Deməli, bunu da y-dir. Biz neyə doğru tozluq hissəsini tapırıq? X təbəbi neçə tozluq hissəsi olacaq? 60 tozluq hissəsi olacaq. Elə bizdən də tozluq hissələrinin sayını soruşur, bu da elədir. 60 cavab 60-dır. Sonra keçək digər bölməmizə. Suporlu bitkilər və çipak toxumlarının qarşılıqlı əlaqəsi vəlməmizə. Birinci sualımıza deyicə rizo idi yoxdur. Pslovtid rizoidi var. Laminariyada da var. Qıjının bir çüzərcisi, protaldıq onda da var. Yaşıl quş məbləndə də rizoid var, amma yeddin sphagnumda rizoid yoxdur. Tallam nədir? Tallam bilirdi ki, iqtisadlaşmış bitki bədəndir. Bu da C variantında düşüncələr. Sporla çoxalan bitkilərdə maylanma getməsi üçün hansı amilin olması zərurətdir? Maylanma üçün suyun olması zərurətdir. Nə gövdəsi, nə də yarpaqları olmayan. Demə həm gövdəsi olmamalıdır, həm də yarpaqları. Sphaqnum səftdə gövdə yarpaqları var, ardıcadı var, qızudadı var, yaşıl quş məməndədir. Də Amma dəniz tərəfində, yəni Laminariyada yosun olduğuna görə onlarda vegetativ qurğunlar olmurdu. Yosunların zoosporları, ailə sporlu bitkilərin sporlarından fərqlənir. Yosunlarda zoosporlar, ailə sporlu bitkilərin sporlarından fərqli olaraq onlarda nə var idi? Qamçılar var idi. Buna görə də onlar aktiv hərəkət edirdilər. Seyi variantda da verib aktiv hərəkət etmə qabiliyyətinin mərc olması ilə. Nə üçün aktiv hərəkət edirdilər? Qamçıların olmasına görə idi. 6-cı sualımıza keçək. Yenə yosunların zoosporları, ailisporlu bitcirin sporlarının fərqlənir. Elə və yax dedik ki, onlarda qamçıların olması ilə aktiv hərəkət et etməsinə görə A variantı. Mamırlar qızlardan fərqlənir. Mamırların qızlardan fərqləndirən cəhət demək sporomitlərin qamçılı olmalarına görə. Xeyr, səhvdir. Sporların haploid olmasına görə. Hər ikisinin də sporları haploiddir. Köç sisteminin olmamasına görə. Aha, bu düzdür. Qızlarda artıq kökümsə var idi, kök sistem var idi amma mamalarda yox idi. Bəzən də rizoid var idi, bəzən də yox idi. Hansı bitkilərin yarpağı bilavasitə həm fotosintezdə, həm də spor əmələ gəlməsində iştirak edir? Deməli, mamalarda olmayacaq bu. Amma qızlarda həm fotosintezdə, həm də spor əmələ gəlməsində olur. Mamalarda düzdür, fotosintezdə iştirak edir. Amma sən qızlarda yarpağın alt hissəsində bir çox sporlar olurdu. Buna görə də onlarda həm də spor əmələ gəlməsində iştirak edir. Adi şam erək qıcıdan fərqlənir. Sporla çoxalır, səftdir. Adi şam suvarla çoxalmır. Meyvə əmələ gətirmir. Heç bir onsusu da meyvə əmələ gətirmir. Kök sisteminə malikdir. Xeyr, hərkisə kök sisteminə malikdir, səftdir. Uzoğa malikdir yenə. Toxumla çoxalır. Düzdür. Həç dəfə ilə adi şamda yəni çipoq toxumlarda toxum əməli gəlmişdi. Onunca erək qıcıdan əsas buna görə fərqlənəcək. 10-cu sualda qızının protallı quşmamlı və psilofitlər üçün uyğundur. Ümumdür. Belə qızının protallı, quşmamlı və protalı, quş mamrı, psilofitlər çiçəyən olması, xeyr, heç birində çiçək yoxdur. Toxumla çoxalma, xeyr, heç birində toxumla çoxalma yoxdur. Köklərin olması, xeyr, rizoidlərin olması, aha, bu düzgün variant olacaq. Getidlənənlərdən hansı protal, quşmamını psilofitlər üçün doğru deyil. Üç üçü içində doğru deyil. Steyin olmaması üç üçü içində doğrudur. Çiçək yoxdur heç birində. Rizoidlərin olması, hamısında rizoid var, düzdür. Xlorofilin olması, yenə hamısında xlorofil var, düzdür. Bizdən səhifə soruşub. Yarpaqların olmaması heç birində yarpaq yoxdur. Toxumun olmaması düzdür. İkinci variant yer받a bilməz. Bütün ali sporlu bitkilər bütün doğru olan. Bütün ali sporlu bitkilər üçün onlarda nə olurdu? Digər ipotetikalərdən fərqli olaraq, onların hamısında xloroplast olurdu. Fotosintez də hamı xloroplasta gedirdi C variantına düzgündür. Amma ipotetikalərdə məsəl yosunlarda nə olurdu? Onlarda xloroplast olmazdı. Kromofor olurdu. Əgər bitkidə ayaqcıq üzərində sporlarla dolu yalnız bir qutucu gömələ gələ bilərsə Deməli o, ayakçı gözənüsporunun dur yalnız bir qutucuq əmələ gəlibdisə, deməli bu yaşıl quşmamdır. Aməsə 14-də deyir ki, bir neçə qutucuq əmələ gəlibdi. Onda biz buna deyirik ki, sıfaqnumdur, C variantı. Protal, quşmamrı və pislofitlər üçün doğrudur. Xlorofilin olması, A variantı düzgün variantdır. Xlorofil var. Hamsında hər üçündə. Sür 16-cı sualda qızının protalı, quşmamrı və pislofitlər üçün doğrudur. Üç üçü içində doğru olan. Deməli, kök və yarpaqların olması səhvdir. Rizoidlərin olmaması səhvdir. Protold var, quşmamada psilofitlər də var. Toxumla çoxalma, bu da səhvdir. Fotosintezinin olmaması, aha, bu düzdür. Hamsında fotosintez gedir. Üçü dedikcə onlarda klorofil var. Çiçəyin olması deyəndə səhvdir. Rizoidləri var. Fondamında da rizoidlər yoxdur. Chlorella-da yoxdur. Quşmamanın rizoidləri var. S variantı düzgün variantdır. Sonra 18-də şaxələnməyən gövdəsi olan bitki sıfır gövdədə şaxələnir, amma yaşıl quşmandan da şaxələnmirdi. Gövdədə şaxələnən aysporlu bitki sıfır gövdəsində şaxələnir. Sporlu bitkilər hansı qruplara bölünür? Biz bilirdik ki, sporlu bitkilər ibtidai və ailə olmaqla iki qrupa bölünür. Burada ibtidai və ailə y variantındadır. 21-də mamurlu və qızının tallomları, mamurlu və qızının tallomlarının içərisinə olan oftak tiç içməlidir. Diploid öyərim məaşdır, əksinə haploid öyəcələr məaşdır. Heterotrof üsulla qidalanır? Xeyr. Məsələn qızının prototrof ototrof ilə qidalanır. Sporofit nəsildir. Məsələn qızının protalını götürsək elə, onda sporofit nəsli idi. Gerdins nəsildir. Yenə protalını götürsək elə, tutaq ki, onda cins nəsli idi. Haploid öyəcələr məaşdır, düzdür? Hansı bitkilərin zigotundan birbaşa yetim bitki yoxsa yeni müstəqil orqanizm inkişaf etmiz? Bu mamurlu şövbəsinə aiddidir. Niyə? Onların zigotundan üçücərti 10 proteinema əmələ gəlir. Onların onların zigotundan deməli qutucuq əmələ gəlir. İçərində sporloq qutucuq əmələ gəlir. Qutucuq da yeni nəsillə, yəni yetim bitkiyə oxşamır. Buna görə də mamurları seçməliyik. Qj spiroc ilə olmaz. Sifaqlım quş mamurlu ilə düzgün variant. İnşofta vresnə həmçinsəm də girdins toxlumu eyni bir yəti fərtdə baş verir. Bu da ilə mamurlar aid olacaq mamurlar seçilməli. Khlorella yox, echət qızı. Xeyr, yaşıl quş məmrə mamuru, düzdür. Mamrın yarpağının qızının yarpağından onunla fərqlənir ki, onun yarpaq hüceyrələrində demənim mamrın yarpaq hüceyrələri haploid xromosom ilə mərcürdü, amma qızda diploid xromosom ilə mərcürdü. Niyə? Ə, çünki mamurlarda Uy yarpaq nədən əməcə? Cüzərtdən sonra yəməcə. Cüzərt nədən çıxıb etmişdi? Spordan çıxıb etmişdi. Ən olduğuna görə bunlarda da en olurdu, haploid olurdu. Am əgər qızın yarpağı zigotdan inşaf etdiyinə görə diploid xromosom yığıma aç olurdu. Burada dəb qızın yarpağı mamlının yarpağından fərqli olduğu üçün onun yarpağı hücerlərində diploid xromosom yığıma oldur. Sonra 26-cı sual. Deyir ki, 7-ci fərdində kök iç düzərtisində Yəni protalonda rizoid olan bitki. Yetkin fərdində kök iç üzərtisində rizoid olan bizdə Həkçi idi. Həkçi özündə kökümsov idi, üzərtisində protalonda isə rizoid idi. Yəni yetkin fərdində kök iç üzərtisində rizoid olan bitki qatırquyruulu olacaq. 28-dən nətinə müvafiq ardıcıl tamamlan. Aha. Ulotrichs qirdens yolla çoxalanda bilavasita menşəfidir zoosporun çafedir. Öncə üç ay etdim. Yaşıl quşmumcunun sporları Qutucuq adından strubdan yaranır və onlar 2 yaranır və onlar inkişaf edib qutucuqdan inkişaf edib nə əmələ gətirir də? Proteinemanı iç zülalt olun, proteinemanı nə əmələ gətirdilər? 7. Sancaq şəklində planun sporundan protal əmələ gəlir. Ərək qırı saçaklıluq sisteminə məxsədir. Üç çöçünsə vidul saçaklıluq sisteminə nə mələ gətirir? Deməli 3 2 7 6 5. D variantı düz variantımız oldu. İçərim 29-cu sualımıza. Tərcə şəkillər əsasən A və B C-dən A və B C-dən nə ilə fərqlənir? Deməli A olacaq. Sfaqnum, göyrücü qutucuqlar var ayaqcıq üzərində. B bizdə göyrücü rizoidlər olub protaldır. C isə yaşıl quşmadır. A variantı deyir ki, eyni bitkinin antogensinin müxtəlif mərhələləridir, səhvdir. Eyni bitkiyə aid deyillər. Alisporla bitkilərdir. Bu üç üçü içində doğrudur həm cinsi, həm də qeyrcinsi nəsli müşahidə etmək mümkündür. Düzdür, bunu, bu cəhətdə gör fərqlənəcəklər. Hansı bitkilərin zigotundan birbaşa yetkin bitkiyə oxşayan yeni müstəqil orqanizm inkişaf etməz. Bəyəftə dediyi bu mamurlardan üçündüm. Sağ variantı torf mamuru. Düzdür, bunda mümkün olacaq. Çünki bunlarda zigotdan yeni inkişaf edirdi, qutucuq inkişaf edirdi. Oğotx istərsə zigotdan yenə özünə oxşamayan orqanizm inkişaf etməsi buna görə agent evdir üçün variantda. İncift dövriliyəsində həm cinsə, həm də qeyri-cinsi yolla çoxalma eyni bir yeddinin fərqli baş verir. Həm cinsəm, həm də qeyri-cinsiyön çoxalma bir olurdusa, buna dedik ki, mammlılarda rast gəlinirdi. Bu da olur pa variantında, sıfır qrupunda. Keçil 32-ci sualla Teş açılı Alisporu biçən inçat mərhəllələri göstərilmişdir. Bunlardan neçəsi bilavasitə spordan, neçəsi bilavasitə zigotdan içəv etmişdir. Bu bizə verilən sındıq şəkli planıdır. Bu proteinemadır, bu da çan qatır qoyruğudur. Neçəsi spordan içəf edib? Biz bilirik ki, proteinema spordan əmələ gəlir, ilkinci zərtidir. Amstan planıdır, çöl qatır qoyruğudur. Bunlar zigotdan içəv edir yetkin fətər. Buna görə biri spordan, ikisi isə zigotdan içəv edib bir variantı düzgün variant olacaq. Sonra 33-ə keçək. Dərc biçinin inçi mərhələndə antogene zamanı bir-biri ilə əlaqəli olan hansılardır? Aha. Bu nədir? Sfaqnımdır. Bilirik artıq. Bu ayçuq zəmində qutuğu sfaqnımdır. İkinci HX-dır, üçüncü isə proteinemadır. Aha. Dərc biçi bir-birindən əlaqəli olurlar. Əlbəttə ki, proteinemada mamurların üzərtcisidir, sfaqnımdadır mamur idi, öncə bir-birinə əlaqəli olan 1 və 3 olacaq. 34-də bitkilərin içə mərhəndə antoriya zaman bir-birinə bağlı olanlar hansılardır? Yenə bir-birinə bağlı olurlar. Bu erkək qışın protalıdır. Bu protonemadır, mamrlarla də ikinci sərtdədir. Bu da erkək qışıdır. Əlbəttə ki, 1-dən 3 yenə bir-birinə öyqün olacaq. Erkək qışa aiddir, çünki protal. Sonra gəlir 35. Elervin diaqramında öyün bəndləri müəyyən edək. Baxaq. Bizə verib sıfağın mamrının bir də ki burada demək, çölqatır quyruğunun yaz və yay zoqlarını veribdir. İndi oxşar fərqli cətlər mövcuddur. Yetkin fətlə, fətlərdə rezoidlərin olmaması. Bu hər kisə aid olacaq. Bunlarda yetkin fətlərdə rezoidlər yox idi. Sonra sporların sünbülcüklərində, sporlulardan sünbülcükdə yetimə, sünbülcükdə yetimə sördük ki, çılqatır qoyuğundadır. 2Z-ə aid olacaq. Köklərin olması yenə onlara aid olacaq kök bunlar da idi, mamullarda kök kök. Sfaqnumda kök kök idi bilirdici. Yetkin bitkinin cinsin nəsil olması sfaqnuma aid olacaq 4. Maylama suyun iştirakçılığı getməsi, maylama su iştirakçılığından hər ikisində su iştirakçılığı gedir. 60 ilə qutucuqda yetişməsi, bu da sfaqnuma aid olacaq. Demə x-ə 4 6, y-ə 1 5, z-ə 2 3. B variantına uyğun gəlir. Çətət 36-ya deyir ki, təkamül prosesində ilk dəfə çpaq toxumun bitçərlə də yaranmışdır. Seçəy. Əsas kürc erkək çpaq toxumunda yaranır, çünki çpaq toxum erkək toxum yaranmışdır. Əsas kürcdə toxumun hüşeyəm keçicinin inkişaf etdiyinə görə avtomatik olaraq əsas hüceydə isə də çpaq toxumlar yaranacaq. Erkəkci, erkəkçi xeyr, iç toxumurdu yaranmıbdı. Belirdi ki, qızlardad var so burada veribdi yumurtacıq. Yumurtacıq içdə bunlar də yaranıb. Düzdür. Toxum da içdə bunlar də yaranıb. Düzdür. 1 3 4. Sonra yumurtalıq. Xeyr, bunlar yumurtaq yox idi. Yumurtaq örtül toxumlarda idi. Hələ çubuq toxumlar də yox idi. Toxucuq boşda bunlar də yaranmışdı. Demə 1 3 4 6 düzgün variant olur. Keçək. 37-ci sualımızdır. Ali bitki normal antagonizm zamanı iki cür vegetativ orqana maliştirsə, onun haqqında nəyi söyləmək olar? İki cür vegetativ orqana maliştirsə, burada söhbət məmurlardan gedir. Çünki onlarda kök yox idi, gövdə və yarpaqlar var idi. İndi biz məmurlara aid fikirlər seçməliyik. Onun spurdan əmələ gələn cücərtici proteinə məadlanır, düzdür? Spurdan əmələ gəlin bir cücərtisində yalnız bir növ cinsiyyət hüceyrəsi səmlə gəlir. Səhvdir. Maylımın fresin getməsi üçün suya ehtiyacı yoxdur. Bu da səhvdir. Bu bitcinin yuxunlarla qohumluq əlaqəsi yoxdur. Fiksəy var. Deməli yalnız bir düzdür. Bir bitcidə yan kökləri təbiî şərətli yalnız əlavə köklərdən inkişaf edirsə, onun haqqında nəyi söyləmək olar? Yalnız əlavə köklərdən çıxıbıbsa, yan köklər demə burda qız çıxılan növbətdir artıq. Onun sporunda nə deməyəcəm? Cəhətdə həm spormtozoid, həm yumuto cəmiəcədir. Düzdür, protalda hər ikisi olurdu. Onun sporunda nə deməyəcəm? Cəhətdə səfdir protal adlanır. Qeydsizətli nəsildə sporlar yetişir. Bu da düzgün variantdır. Tinciyyətinin əsində bütün vegetativ orqanlar rast gəlinir. Xeyr, səhvdir. X, Y və Z bitkiləri haqqında doğru olanları müəyyədlə. X-də bütün vegetativ orqanlar var, Y-də yoxdur, Z-də isə yalnız gövdə yarpaq var. Deməli, X-də hamsı varsa bu çopaq toxumlu da ola bilər, örtük toxumlu da ola bilər. Y-də heç biri yoxdusa yosundu. Z-də də yalnız ikisi varsa, bayaq da dedik ki, mamurlar da yalnız gövdə və yarpaq olurdu. X istəkli bitki ola bilər, düzdür? Z-in düzərtisi protal adlanır. Xeyr, mamırdsa protenema adlanacaq. Y ipdiyə bitkidir, düzdür, yoxsundur. X çap toxumlu bitki ola bilər. Bu da düzdür. Çapaq toxumlarda kök, göv, gövdə, yarpaq olurdu. Y-nin cücərtisi protenema adlanır. Xeyr, yoxdur. Burada belə bir şey yoxdur. Z-də mayalanma prosesində bilavasitə 4 gamet içə dairə səftdə 4 gamet içə dairə, 2 qat mayalanmadı. Bu da doğrudur. 1, 3, 4, düzdür. Deməli 3-cü bölümümüzdə də təntənə detallıcə videoda görsərək, videonun sonunda rəy yazmağı, videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Hər birinizə uğurlar.